Dəyərli izləyicilərimiz, bugün sizə yeni bir mənzil çəkib təqdim edirəm. Çox təcili satılıb, 90 kvadrat metr sahəsi var. Təmirsiz mənzildir. Santexnik işi görülüb, isti pol çəkilib. Üç otaqlı mənzildir. Yerləşir Abşeron rayonu Saray qəsəbəsində, Prospekt yolunun düz kənarı, marşrut dayanacağının yanı altında, binanın altında böyük Araz Market var. Saray Petrolun yanında yerləşir. Saray MTK yaşayış kompleksində otaqları çox geniş və işıqlıdır. Giriş hissəsində isti polu olunub. Çox təcili satılır. Burada əlavə bir otaqdır. Düzdür, qaranlıqdır. Hamam tualet ayrı-ayrılıqda yerləşir. Onların da yerin isti polu çəkilib. Qiymət 61 min manatdır. Sənədi kupçadır. Qeyd etdiyim kimi, əsas yolu marşrut dayanacağının düz yanı Saray Petrolun yanında. Saray MTK yaşayış kompleksində. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub gəlib mənzilə baxa bilərsiniz. Mərtəbəsi 5-ci mərtəbədir. 14 mərtəbəli binanın 5-ci mərtəbəsi.